Bugün ictimai fəal Zəhra Kələndərova və anası Fatimə Kələndərova Bakı Şəhər İcra Hakimiyyəti qarşısında etiraz aksiyası keçiriblər. Vətəndaşlar iddia edirlər ki, Yasamal rayon Mənzil Kommunal Təsərrüfat İdarəsi və Yasamal rayon İcra Hakimiyyəti nümayəndələri onlara hədə qorxu gələrək evlərinin yaxınlığında qoyulan zibil konteynerlərini uzaqlaşdırdıqları halda həbs etdirəcəklərini bildiriblər. Fatimə Kələndərova etiraz aksiyası zamanı intihara cəhd göstərsə də polis əməkdaşları bu cəhdin qarşısını alıblar. Daha ətraflı video reportajda. Mən Zəhra Kələndərova, ictimai fəalam. Elə bil ki, qanunsuz şəkildə binanın zibil qablarını rüşvət alaraq, sənədsiz şəkildə özlərini təqdim eləmədən, saxta sənədlə gətirib zibil qablarını insanların qapısını, pəncərəsini ağzına qoyurlar. 3 dənə zibil konteyneri idi, prinsipə salıb 4 dənə zibil konteyneri gətirmişdilər. Yəni, bu günləri aksiya eləməyimizin səbəbi bu qanunsuzluğa son qoyulmasını tələb edirik. Çünki o zibil qabları binanın zibil qablarıdır və saxta sənədlə heç özlərini təqdim eləmədən hegemon şəkildə gətirirlər və qoyurlar. İnsanlara təzyiq göstərilər, hədə qorxu gəlir ki, sən buna toxunsan, İctimai Xətalar Məcəlləsində bir maddə ilə təqsirli bildiriləcəksən. Mənə İcra Hakimiyyətinin nümayəndəsi əl hədəsi eləyərək mənə deyir ki, sənin ixtiyarın yoxdur zibil qablarına əl vurasan, eşidirsən sənə deyirəm. Deyirəm, mənim qapımın pəncərəmin ağzına qoysan, sənin ixtiyarın var, bir danışsan yenə qoyacağım. İçin dördün. Su, vəzifədən suyu istifadədir. Qanun idi sən. Korrupsiyonu rüşvətxorluğa son. Korrupsiyonu rüşvətxorluğa son. Qanunlara riayət edin. Korrupsiyonu rüşvətxorluğa son. Haqqımızı rüşvətxorluğa son. Mənim qansulsuz qaşıma həkim eləyici. Məli qardaş, siz eləmirsiniz, ictimai kimdir gəlib eləsin? Yox, deyin eləsin. Məli hədə qorxu eləyirlər, icra başçısında. Kim var burada, kim var başçı, məni qəbul eləsin. Ürəyim başlayır, qanunsuzluq başalım, gedin, əl vurməməyə. Bezmişəm öz vaxtı için ya. Sənə kömək lazımdır, nə kömək eləyir? Qardaş, qanunsuz zibil qablarını götürüb aparıblar. Götürürlər ahbala, bunlar üçüncü kərəm, dördüncü kərəm gətirib qoyurdu ya. Kim var buranın böyükü var, heç kez idarəyə otururlar. Yox qardaşım, mən öldüm da. Nəyə baxırsan? Mən bu şey bezmişəm. Mənim haqqım tapdalanır, haqqımı heç kəsdən tələb eləyə bilmirəm. Eləyə bilmirəm mən haqqımı. Gəlsin, qəbul eləsin mənim ki, 5 mərtəbəli pilot ikili zibil qabını özdə yox. Mənim qapıma qoyur. Məhəllənin zibilləri mənim qapıma. Yasamal rayonu, Ümid Əkbər. Özü də ki, qanunsuzluq var. O nəsə sənəd gətirir, düzəldir. Kim var, kimdir? Adım Kələntər olub, Fatimə Məhməd Barqızı. Bezmişəm, rüşvətxorluqdan bezmişəm. Şəkin müdüründən bezmişəm. Mənə hədə qorxu eləyir. Yasamal rayonu icra nümayəndəsi. Dəlil müəllim, mən bilirim. Sən zibil qablarına əl vursan, yenə gətirib birini qoyacaq. Necə qanundur? Suyu vəzifə istifadə edirlər. Gəlin, narək olun. Allah haqqı məni qəbul eləməsə, otururum yandıra, çəkməsə. Özümü yandıra, özümü öldürəcəyəm. Öldürəcəyəm. Öldürəcəyəm özümü. Açanı. Bezmi can öldürəcəyəm özümü. Mən şikayətçiyəm. Yasamal rayonu icra hakimiyyətinin nümayəndəsindən. Üç olur o dörd gətirib qoyur. Ləğv eləyin təzədən gətirib. Qardaş, mən inanmıram. Bu ölkədə qanunsuzluqdur. Çox haqlıyım. Mən bezmişəm. Mən bezmişəm. Mən bezmişəm. Yardım edin.
Gəlməmək istədiniz nədir? Babu indi çıxacaq. Gəlmək məqsədiniz bizi qəbul eləsinlər. Bu işə ədalətlə baxılsın. O qapını aç, qapını aç. Yəni biz istəyirik ki, bu iş ədalətlə baxılsın. Hansı ölkədə insanın evinin qapısının ağzına, pəncərəsinə qabağa zibilkan təyirir? Neçəncə əsrdə yaşayırıq? Bu adamın başını oynatmaq. Var bir nəməkdir. Ay Allah. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.